Ənissə söz verilir. Azərbaycan Respublikasının Mərkəzi Və Əhalini Sayandır Xəsan Nəzir hörmətli Səhl müəllim. Səhl babayım, buyurun sənnə. Hörmətli xanım sədər, hörmətli deputatlar, xanımlar və cənablar. Əhalinin sosial müdafiəsinin gücləndirilməsi, hər bir ölkə vətəndaşına layiqli həyat səviyyəsinin təmin edilməsi və sosial rifah halının yaxşılaşdırılması ölkə başçısı tərəfindən həyata keçirilən siyasətin əsas prioritetidir. Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyevin islahatlar proqramına uyğun olaraq əhalinin sosial müdafiəsi və sosial inkişafı ilə bağlı ardıcıl və məqsəd yönlü tədbirlər həyata keçirilir. Dövlət Assosiat Medraf Fondunun 2021-ci il üzrə gəlirləri 5 milyard 146 milyon manat nəzərdə tutulur ki, bu da 20-ci ilin düzəlləşdirilmiş gəlirlərindən 361 milyon manat və ya 8% çoxdur. Fondun 21-ci ilin gəlirlərinin 68% və ya 3.5 milyard manatını məcburi dövlət sosial sığorta haqları hesabına daxil olmalar proqnozlaşdırılır. Bu isə cari ilə müvafiq göstəricisindən 110 milyon manat və ya 3% çoxdur. Büdcədən maliyyələşən təşkilatlar üzrə 21-ci il üzrə daxil olmalar 1 milyard 300 1, milyon manat, qeyri-büdcə təşkilatları üzrə isə 2 milyard 157 milyon manat proqnozlaşdırılır. Qeyri-büdcə sektor üzrə gəlirlər sosial sığorta paxlarının 62%-ni təşkil edir. Bu da bir daha özəl sektorun inkişafının dövlət sosial müdafiə fonduna verdiyi töhfənin ə e, pensiya sisteminin sosial sığorta sisteminin dayanıqlığının və müstəqilliyinin artırılması istiqamətində aparılan işlərin bir göstəricisidir. Dövlət büdcəsinin nödtəklərinin maliyyələşdirilməsi üzrə 2021-ci il üçün dövlət büdcəsindən ayrılan vəsaitin həcmi 1 milyard 632 milyon manat məbləğində müəyyən edilmişdir. Xüsusi olaraq qeyd olunmalıdır ki, aparılan gərgin və səmərəli iş nəticəsində Pensiya fondunun gərillərin artması, əsasız və saxta pensiya işlərinin ləğvi nəticəsində təkcə 2020-ci ildə dövlət büdcəsindən transfer olunan məbləğ 250 milyon manat azaldılmışdır. Sizlərin dəstəyi ilə yay aylarında keçirilən dürüstləşmə zamanı 238 milyon manat bu məbləğ azaldılmışdır. İlin yekunlarında da əlavə 12 milyon manat azaldılmışdır. Və beyliklə cari il ərzində 250 milyon manat dövlət büdcəsindən vəsaitinə qənaət edilərək büdcədə saxlanılmışdır. Mən burada ə, toxunmaq istəyirəm eyni zamanda hörmətli Vüqar müəmminin qeyd etdiyi məsələyə dövlət büdcəsindən ayrılan vəsait dövlət büdcəsi öhdəliklərinin qarşılanması üçündür və bu gün üçün bu rəqəm 2 milyarddan artıq bir rəqəmdir. 2020-ci il üzrə bu rəqəmin cəmi 1 milyard 177 milyonunu dövlət sosial müdafiə fonduna köçürülmüşdür və yerdə qalan hissəsi, yəni dövlət büdcəsi öhdəliklərinin təqribən 800 milyon manatlıq hissəsi məs də SMF tərəfindən subsidiyalaşdırılmışdır ki, bu vəsaitlər e, büdcə qarşısında duran digər prioritet istifadə mətləri üzrə istifadə edilə bilsin. Ümumilikdə qeyd edeyim ki, 2018-ci ildən bu günə olan e, mənzəramız bundan ibarətdir ki, əgər 2018-ci ilə qədər dövlət büdcəsindən olan transfer DSMF büdcəsinin gəlirlərinin 38%-ni təşkil edirdisə, cari ildə bu artıq 25%-ə düşür. Yəni bu da bir daha DSMF, e, deməli, fəaliyyətinin sosial sığorta mexanizminin dayanıqlığı üçün çox önəmli bir indikatordur və bu istiqamətdə işlər davam etdiriləcəkdir. Fondun növbəti rücdə xərcləri balanslaşdırılmış şəkildə 5 milyard 146 milyon məbləğində müəyyən edilmişdir. Bu da 20-ci ilə nisbətdə 8% çoxdur. Fondun xərclərinin 97%-i və ya 5 milyard manatı əhali ödənişlərinin payına düşür. Bu məbləğin 4.9 milyard manatı əmək pensiyalarının, 123 milyon manatı isə sosial sığorta hesabına verilən müəyyənatların payına düşür. Kimlərin 1-ci il üzrə əmək pensiyalarının maliyyələşdirilməsi üçün ayrılan vəsait 2020 ilə müqayisədə 337 milyon manat və 7 faiz artımla nəzərdə tutulmuşdur. Gələn il üçün pensiyaların orta məbləği 338 manat proqnozlaşdırılır. Yaşa görə pensiyaların isə orta məbləği 370 manat proqnozlaşdırılır. Bu da cari ildəki ödənişlərdən 13% çoxdur. Ümirlikdə cari il ərzində bildiyiniz kimi pensiyalarımız 16.6% indeksasiya olunmuşdu. Növbəti ildə 10%-in üzərində biz indeksasiya planlaşdırırıq və bu görülən işlər nəticəsində təkcə son 2 il yarımlıq bir dövrdə Azərbaycanda orta pensiyanın məbləği artıq 50%-ə qədər artır. Yaşa görə pensiya segmentində bu da əlbəttə ki, ölkə başçısı tərəfindən sosial müdafiə və sosial təminat sahəsində aparılan islahatların növbəti bir göstəricisidir və mən birinci kateqrədə vurğulamaq istəyirəm. Bu gün Alıcılıq, e, deməli, qiymət alıcıq qabiliyyəti indeksi, PPP indeksi dediyimiz indeks üzrə Azərbaycanda həm minimum pensiya məbləği, həm orta pensiya məbləği MDV məkanında ən yüksək göstəricidir. Əlbəttə bunu e, xüsusi olaraq vurğulamaq lazımdır ki, söhbət alıcılıq qabiliyyət indeksindən gedir, nominal rəqəmlərdən getmir və bizim qarşımızda da hədəf məhz bu seqmentdə Azərbaycanda pensiya sisteminin daha da inkişaf etdirilməsidir. Bununla yanaşı 2019-cu ildə eldən etibarən ölkəmizdə bir xalq təcrübəyə uyğun olaraq 19 sosial müavinət və təqaüdün 2 pensiyanın daxil olmaqla 27 növ Xidmətin proaktiv şəkildə vətəndaşın hər hansı müraciəti olmadan elektron qayda təyin edilməsini mən qeyd etmək istəyirəm. Bu da bizim qarşımızda olan ana hədəflərdən biridir. Bu gün Nazirliyin göstərdiyi 132 xidmətin 58-i tam şəkildə elektronlaşdırılmışdır. Bu 58 xidmətdən 27-si isə tam proaktiv olaraq pensiya və müavinatlar sahəsində göstərilir. Təkcə cari il ərzində 120 min nəfərə pensiya və müavinatlar tam şəkildə elektron təyin edilib. Onlar hər hansı bir ünvanə müraciət etməyiblər, hətta elektron müraciətə belə ehtiyac olmayevdə. Elektronlaşma tədbirləri nəticəsində ümumi pensiya təyinatının 85%, ümumi müavinat təyinatının isə 53% tam proaktiv qaydada həyata keçirilir. Eyni zamanda nazirlik tərəfindən 30-a yaxın arayışların elektron verilməsinə başlanmışdır. 16 dən deməli arayış növü daha öncədən il arzında elektronlaşdırılmışdı. Son 1 həftə ərzində də digər 14 növ də hazırlanmışdır. Artıq 30 növ arayışlar tam elektron şəkildə vətəndaşlara təqdim edilir ki, bu da illik 1.5 milyon müraciət deməkdir. 1.5 milyon vətəndaşın müraciəti bu qaydada rahat, səmərəli və effektiv şəkildə təmin edilir. Bildirmək istərdim ki, yuxarıda qeyd olunanlarla yanaşı, əmək pensiyası deməli qanunvericiliyə təqdim edilən bir sıra dəyişikliklər çərçivəsində staj amnestiyasının müddətinin uzadılması, pensiya sistemində sığorta prinsiplərinin gücləndirilməsi, əlilliyə və ailə başçısını itirməyə görə pensiya təyinatı üzrə tələblərdə müəyyən yumşalma, qanunvericinin təkmilləşdirilməsi və elektronlaşma üçün digər tədbirlərin həyata keçirilməsi üçün müvafiq belə deyək, qanunverici normalarına dair təkliflər də sizə təqdim olunmuşdur. Onlar barədə əlavə deməli müzakirələr aparılacaqdı, təqdimatlar veriləcəkdi. Bunların da təmin edilməsi əlbəttə növbəti deyil, dediyimiz o 85 faizlik elektronlaşma faizinin daha da artırılmasına kömək edəcəkdi. Eyni zamanda xüsusi olaraq fondun əleyhinə çıxarılan məhkəmə qərarları ilə bağlı aktiv iş aparılmışdır ötən müddət ərzində və mən xüsusi bu rəqəmləri vurğulamaq istərdim ki 18-ci il 17-ci və 18-ci illərlə müqayisədə bu gün fondun əleyhinə yekunlaşan məhkəmə qərarlarının sayında 89% lik, yəni 10200 məhkəmə qərarından 1200 əmə var. Eyni zamanda ona qarşı qaldırılan e, deməli və iddialar üzrə belə deyək, ucdurulan məbləğ isə e, 50.7 milyon manattan 3.6 milyona düşübdür. Yəni illik təqribən 93% lik bir azalma var. Məhkəmə qərarları əsas aslında fondun itkiləri ciddi şəkildə e, deməli azaldılmışdır. Hörmətli deputatlar, görülmüş bu tədbirlər nəticəsində həm fondun maliyyə əməliyyatlarına nəzarət gücləndirilmiş, sosial ödənişlərin məmur vətəndaş təması olmadan şəffaf operativ təyinatı təşkil olunmuş, eyni zamanda fondun əleyhinə qəbul edilmiş qərarların sayı azalmış və məhkəmə çəkilmələrin sayı optimallaşdırılmışdır. Cənab prezidentin fərmanı ilə bildiyiniz kimi fond yenidən təşkil olunaraq Publik hüquqi şəxs statusunda yaradılıbdı və bu da ölkə başçımızın niyyətinə uyğun olaraq sosial sahədə inzibati idarəçilik modelindən vətəndaşlara xidmət modelinə keçidin təmin edilməsi, əhaliyə göstərilən xidmətlərin keyfiyyətinin yüksəldilməsi və vətəndaş məmnuniyyəti prinsipindən rəhbər tutulması məqsədi ilə həyata keçirilən struktur islahatıdır. Bu xidmət modeli sosial sahədə artıq dost mərkəzlərinin timsalında 1 ildən artıqdır ki, tətbiq olunur və öz effektivliyini sübut etmişdir. Dost mərkəzlərində indiyədək 250 minlərdən artıq vətəndaşımıza xidmət göstərilmiş. Vətəndaş məmnunluğu hər bir xidmət göstərilən vətəndaşın verdiyi qiymətə əsasən 97% olmuşdur. DSMF-də bu prinsipləri əsasə götürərək əhaliə xidmət modelini ən yüksək səviyyədə təmin edəcəyəm etməyə çalışacağıq. Qeyd olunanları nəzərə alaraq deputatlarımızdan bu layihələrə səs verməyə xahiş edirəm və qısa olaraq digər, eee, bugünkü müzakirələr zamanı qaldırılan məsellərə dair də qısa bir məlumat təqdim etmək istərdim. Hörmətli deputatlarımız çox haqlı olaraq şəhid ailələrimizin, qazilərimizin, müharibə əlillərimizin, müharibə besranlarımızın məsələlərini qaldırdılar, onlara xüsusi dəstək göstərilməsi ehtiyacını vurğulayırlar. Məlumat üçün bildirim ki, bu sahə cənab prezidentin daimi diqqətindədir və onun tapşırıqlarına uyğun olaraq təkcə son 1 ayda 4500-dən artıq bizim şəhid ailəmiz və müharibə əlimiz Dövlətin xüsusi qayğısı ilə həyatı olunubdu. Dünən də cənab prezidentin tapşırığı ilə biz Gəncə şəhərində 103 şəhid ailəmizə, müharibə ailəmizə evlər, mənzillər təqdim etdik. Bu gün Azərbaycanın 15 rayonunda 60-a yaxın mənzillər təqdim olunur. Ayın sonuna qədər də əlavə 150 mənzilin təqdim olunması planlaşdırılır. Ümumilikdə bu ay Bu il 1500 mənzilin və fərdi evin bu kateqoriyadan olan insanlara verilməsi planlaşdırılır. Bugünədək artıq əgər proqramın əvvəlindən bugünə kimi olan rəqəmi götürsək, 9000-dən artıq mənzil və fərdi ev təqdim edilibdi. 7000-dən artıq avtomobil təqdim edilib. Dünən yenə 50 avtobus müharibə əlillərimizə təqdim olundu və bu proqram da uğurla icra olunur, davamlı olaraq icra olunacaqdır. İkinci Qarabağ müharibəsi bizim böyük zəfərimiz olan İkinci Qarabağ müharibəsinin deməli memarlarına, şəhid ailələrinə və müharibə əlillərindən artıq 1560 nəfərin sosial ödənişləri, pensiya müavinətləri və təqaüdləri təyin olunubdu. 1300 ailə özünü məşğulluq proqramına cəlb edilibdi. Bu proqram çərçivəsində onlara müxtəlif aktivlər təqdim edilmişdi. Dünən də biz Gəncə şəhərində 4 belə ailəni ziyarət etdik. Onların yaratdığı kiçik və mikro bizneslərlə tanış olduq. Digər tərəfdən onlarla reabilitasiya və sosial psixoloji işdə aparılır. Bu günədək son bir ay ərzində 2000 Deməli şəhid ailəsi və müharibə əlinin ailəsi ilə, müharibə iştirakçısının ailəsi ilə sosial psixoloji reabilitasiya işi aparılmışdır. Onların bəziləri bizim reabilitasiya mərkəzlərində sosial və psixoloji reabilitasiyaya cəlb edilmişdi. Digərlərinə isə səyyar qayıda evlərində bu dəstək göstərilmişdi. Sosial xidmətlərin, sosial dəstəyin ünvanlığının təmin edilməsi səbəbində böyüş görülübdü. Təkcə cari ildə keçən illə müqayisədə sosial ödənişlərin məbləği 1 milyard manattan artıq çoxalıbdı. Bunun 700 milyonu əmək pensiyalarına edilən ödənişlərdir. 700 milyon bu ilin 11 ayı ilə ötən ilin 11 ayı arasında bu məbləğ fərqi var. 300 milyonu isə müavinətlərin artımı, təqaüdlərin artımı, ünvanlı yardımın artımı və digər segmentləri rahat edibdi. Əlbəttə ki, Bu işlərə davamlı aparılacaqdı. Sosial infrastruktur genişləndirilir. Təkcə son 1.1 il yarım ərzində 9 reabilitasiya mərkəzi yenidən tikilərək, yenidən qurularaq və ya sıfırdan tikilərək əlillərimizin istifadəsinə verilmişdir və bu Azərbaycanın bütün əsas regionlarını demək olar ki, əhatə edir. Xaçmaz, Lənkəran, Şəki, Naftalan, Yevlax, Qəbələ, Şəmkir, Bağı, Gəncə, Göygöl bütün bu rayonlarda həm yeni, tam müasir reabilitasiya mərkəzləri istifadəyə verilibdi və ya 4 dənəsi inşallah qar qarşıdan gələn 2-3 ay ərzində biz gözləyirik, orada işlər yekunlaşacaq, digərləri isə artıq istifadəyə verilibdi və bu ə, ən müasir abadanlıqlara təkciz edilibdi. Cənab prezidentin daim diqqətindədir bu insanlar və hökumətə verdiyi ən böyük tapşırıq da məhz bu insanların problemləri ilə ə, bağlı səmərəli, aktiv, keyfiyyətli işin aparılmasıdır. Sizə bu gün təqdim edilən büdcə zərsi çərçivəsində olan bəzi qanunverici layihələri də məhz qaçqınlardan olan insanların sosial müdafiəsi və təminatının daha da gücləndirilməsinə əsir olunacaqdır. Həsr olunmuşdur. Sizlərin dəstəyi ilə o layihələr də sürətli şəkildə icra ediləcəkdir və mən hər birinizə təşəkkür edirəm ki, bu məsələlərlə bağlı çıxan məlumatları bizə təqdim edirsiniz. Bir çoxlarınızla nazirlik olaraq çox sıx aktiv təmastdayıq və qanunvericilik imkan verdiyi həddə və çərçivədə bütün bu e, müraciətlər, ehtiyaclar növbəllik qaydasında icra olunur və icra olunacaqdır. Bir daha hər birinizə təşəkkürümü bildirirəm və sizlərdən layihələrə səs verməyinizi xahiş edirəm. Çox sağ olun.